Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan deputatları sərt tənqid etdi. Noyabrın 27-də keçirilən Milli Məclisin plenar iclasında spiker Sahidə Qafarova qanun layihələrinə münasibət bildirən bəzi millət vəkillərinə irad tutub. Spiker çıxış edən millət vəkilləri tərəfindən kiçik məsələlərin şişirdildiyini bildirib. Dövlətin sosial sahədə gördüyü işlərlə bağlı isə niyə danışılmadığını onlara sual edib. Mətbuat Azın məlumatına görə gündəm olan məsələ Azərbaycanın diqqətindən yayınmayıb. Belə ki, xəbərlərin axşam buraxılışında Milli Məclisin iclası ilə bağlı süjet təqdim edilib. Süjetdə Siyavuş Novruzov, Səyyad Aran, Razi Nurullayev, Arzuxan Əlizadə və digər millət vəkilləri sərt tənqid edilib. Onların sosial mövzuları az qala çarəsizlik formulu üzərindən təqdim etmələri ölkədə həyata keçirilən dövlət siyasətinə xoşagəlməz fon yaratdığı bildirilib.